Yo, yaxşıydı hə. Yağı belə bir ki quruyub, hey, nəm idi, gördün torpaq nəm idi. Ha, şeye göre ha. Kombi koydular da ama sinis kulağı çıkardılar. Baxarıq da, baxarıq. Yer məsələsi orada. Bizdə Arıston qardaşı ilə. Orada yer yoxdur Arıston sonu doğrudan da. Bilsən, bitimin qada qoyası olsa, biz bitimin qada yine evin içində qoyacaq yine. Ola bilsin ki, kom bəlası olur, o da bəla. Kombi bütün tıka qiymətinə deyil axı. Bir deyirsən 670 manat deyir, nə deyir? Arsa 700 manat sat ən ucuzlarından da verə də. Amma biz onu dalanda elə ucuzunu almışdıq da, hə 950 manat gəl çıxdı. Baxalı və bahalaşa-bahalaşa gedir. Nə bilmək, bəlkə ucuzları da var. Sağ tərəf qaz çəkmək, qan yanıdır da. Qaz, su, çəkməli. Sən nə işdir da? Əlavə xərcdir, işdir, baş ağrıdır. Çox sənəsi məcbur qalacaq. Pitimit qanı kombiyə dəyişməyə məcbur qalacaq. Bazar işləyəcək də deməli. Bu kimlərəcə xeyirdir. Xaladinin yerini dəyişə bilərik də, bir az içəri qoya bilərik. Məcbur qalsaq da baxarıq hələ görək nə edirik. Orada Ariston lazımdır, necə sən balaca bir Ariston alabilirsin. Şeylərdə görmüşüm, öyle balacalar. 50 litrlik. 50 azdır, 50 nəyə bəs edəcək? Nə var o? Sən bəs edər. Güclə bəs edər də, belə də, yəni tələsməlisən. O
varsa geldiler, çıkarttırdılar, falan şey koyduk, gittiler. Sonra gündə gəlib baxmayacak, görüb qaz boyunca işlerine. Ola bile gelsin, baksın da. Yoxlayacaklar da. Bir müddət qala belə, sonra çıxardı bezini. Ola bilər, cəmat eləcək, əlbəttə ki, de, ömrü boyu eləməyəcək ki. Amma zasıbqa yeridir də, hər dəfə gəlib işləcək, cərim eləyə biləcək. Getdikcə sən qanunlar dəyişirlər, indi burada sərtləşdirirlər, əsas da hamısı da pul yer axtarmaqdır. İdarə var, müəssisə var, dolandıra bilmirlər, fırada bilmirlər, cəmatın pul yeri yox. Kim kimdən nətər qapazladı, qapazladı. Qızıl satışını qadağan edirlər, magazinlərdə bağlanacaq, çünki qaldırıcı ilə oradan çox basa-basa olur. Bura bir dənə şey keçəndən sonra da, Neapol Krug'un keçəndən sonra seyrəlir biraz. Həm də orada asfalt da yaxşıdır. Hə, razıyım. Yox, buradayım, Neapol keçəcəyik, Neapoldan sonra, Neapolun Krug'undan sonra. Həm asfalt yaxşıdır, həm də biraz maşın seyrəkdir orada da, yerə qədər. Babatıydı ha. Xəmir de çoxdur. Sən xəmir yiyirsin. Dönər ona göre yaxşı deyil ki, xəmir yiyirsən, çörək yiyirsən. Bir damcı oraya ət qoyub da, ətlə dad verib başa alırsan, amma əslində xəmir yiyirsən o qədər. Təzə binadır da, bu ev yoxdur, bu təzə binadır. Öbürlər də buna oxşadırlar. Hə də, hə, hə. Köhnə binaları qız qalıb təzə oxşadırlar. Hirsini qazdan çıxardır, qaza basır. Muzukalini keçdik deyəsən, ya hələ qabaqdadır. Nəyi? Muzukalini. Yox, qabaqdadır. Orada arada bir dəyməyə gərək. Görün nə var, nə yox. Orada yaxşı da uşaqlar var. Sən gəlin, mənim üçün qadın sabah. Gəlin, bir şey olmaz. Var olur, desə yox. Var olur. Yox, onun yenidən də o işləmirdi. Sən onu işləyən vaxtını görməmişsən. Yox, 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 yox. Onu gətirmişəm, görmüşəm onu. Mən gəldim, tanımamışım. Mən ehtimal edirəm ki, o dam atmış, o dam. Əvvəl bu aşağı dam yox idi axı. Yuxarı dam vardı. Yuxarı damda da yuxarı damdan oca şey eləməmişsin, mənim yadıma gəlmiş ki, yuxarı damdan götürəm, harası qoyum, neyim, tapmamışım sonra onu.
koysunlar, sana hesap edersin. Ya da ne dese. O heç vaxt ölən şey deyil, satılacaq havası. Bir vaxt lazım olsa satılacaq. Keçin keçdik. Buralar cəhə boş oldu, sonra da boş deyil. Valla da şəhərə maşından çıxmaq bəyənsin. Heç ləzzət eləmir. Həllə. Sabah indi gedəndə gedə biləcəyəm ki, gəlməyib orada. Hara gedəndə? Çıxaq belə çıxaq da, avtobusdan. Elə danışdıq. Hə, dayanızı görməkdən tədir, o qədər yoxu. O həyətdəki uşaqların səsini işləmək üçün. Ən çox ona görə. Söz atırlar. Deyinə özündən söz çıxartmaq ilə elə şey yoxdur. Qoy sırası cavab versin. 2000-ə, cəmatı 2000-ə, 2500. Yoxsa 1500 deyil, 1500 sənə verəcəklər. 1500 heç nədir. Məsələn, nə var da? Deyinə adı ay adam. Gedə bazara deyinə ev axtarıq ki, 2 otaqlı ev. Bu ərazidə neçəyədir? Çünki 1500-dən alıb 2000-dən satacaq.